Kəhər Cabbarovun bir açıqlaması da mənim diqqətimi çəkdi əslində. Bir çox infrastruktur obyektləri tikdik, lakin onların idarə edilməsi səmərəli həyata keçirə bilmirik. Bəli, görmüşəm açıqlamanı görmüşəm. Yəni, kimə şikayət edirsiniz ki? Yəni, dünyanın sonuna mı gəldi? Yəni? Yox, yəni, siz mi günahkarsınız bunda? Mən mi günahkaram? Üzr istəyirəm də biz infrastruktur obyektlərindən yaxşı istifadə edə bilməmişik. Hökumətin, belə deyək də, özünü tənqidi absurd səslənir. Belə olanda nazir nə deməlidir, bilirsiniz? Bax, filan infrastruktur layihələrini dövlət milyardlarla pul verdi, tikdi. Bəli. Amma heç bir xeyrini görmədik. Bunun günahkarı filan kəsdir. Və onlar istefa verməlidir. Bizə istefa mədəniyyəti yol budur. Yoxdur, gəlib mənə şikayət edir. Neyniyim mən? İndi oturub sizlə bir yerdə ağlaşaq gəldik. Siz idarə eləyə bilməmsiniz. Bacarmırsınız, çıxın gedin, biz idarə eləyək. Başqa bunun adı yoxdur. Yəni, icra strukturunun nümayəndələri, hakimiyyətin icra qolunun nümayəndələri icra ilə bağlı tənqidi fikir səsləndirilməsi yaxşıdır özünü tənqid nöqtəyi nəzərindən. Amma nöqtəsi istefadır. Daim çıxıb özünü tənqid eləyə bilməz. Bacarmırsan, çıx get deyərlər də adama. Hə, yaxşı, parlamentariyaları başa düşdük. O, hakimiyyətin qanunvericilik qoludur. Məsələn, hətta Yeni Azərbaycan Partiyasının nümayəndəsi belə, deputatı belə çıxıb hansısa şeyi tənqid eləməyi normal sayıram mən. Çünki qanunvericilik ayrı, icra hakimiyyəti ayrı, icra hakimiyyətinin icra qolu ayrı. İndi super nazirdir Mikayıl müəllim, bu qədər səlahiyyətləri var və çıxır deyir ki, biz infrastruktur layihələrini yaxşı idarə edə bilməliyik. Yəni, üzr istəyirəm də onu. Neyim? Mən neyim? Bax, mənə niyə şikayət edirsən onu? Vətəndaşam, heç mən siyasi partiya üzvü də deyiləm, nə bilim, iqtisadçı da deyiləm, adi vətəndaşam. Televizoru açıram, Mikayıl müəllim deyir ki, biz infrastruktur layihələrini yaxşı idarə edə bilməliyik. Mən adi vətəndaşam, mən nə deməliyəm? Mən deməliyim, mən idarə edə bilmirsən, çıx get də, nə oturmusan orada? Onun başqa yolu yoxdur. Bəli. Yəni, bax, belə şeyləri mən anlaya bilmirəm. Hakimiyyətin icra qolu özünü tənqid edir, lap yaxşı. Bəli. Tənqid edir, istefa verir, nöqtəni qoyub çıxıb getməlidir ondan sonra. Və yaxud da günahkarlar cəzalanmalıdır. Bu infrastruktur layihələri deyəndə o da, Mikayıl müəllimim yəqin ki, ingilis dilli, rus dilli olmağından irəli gəlir. İnfrastruktur layihələrdə fərqlidir axı. Yoldur, körpüdür, nə bilim, bunlar da infrastrukturdur, düzdürmü? Bunların idarə etməsinin effektiv olub-olmamasının ölçü vahidi nədir ki? Yoxdur da, yoldur, çəkilməlidir. Bundan gəlir götürmürsən, dolayı gəlir götürürsən. İnfrastruktur layihəsindən bu tipli infrastruktur. Həmçə dolayı gəlir götürülür. Yollar yaxşı olanda iqtisadiyyatın çapları da tez-tez dönür, zaman qısalır, iş şəraiti yaxşılaşır və bu da ümumilikdə büdcəyə və iqtisadiyyata xeyir verir. Yəqin ki, Mikayıl müəllim, texnoparkları, aqroparkları, bu infrastrukturları deyir də, mən elə başa düşürəm, başqa körpünü deməz hər halda. Körpünü desə, bunun mənası qalmaz, yəni körpüdən nə gəlir götürülməli idi ki, götürülməyib. Deməli, idarə etmənin yaxşı olmamağı bəs bu infrastrukturları ilə. Burada haqlıdır. Yaxşı onda İqtisadiyyat Nazirliyi hansı əks təkliflərlə çıxış edir? Əgər bunlar effekt vermirsə, niyə israrla bap-balaca ölkənin 50 yerində kiçik-kiçik azad iqtisadi zonalar yaratmaq istəyirsiniz? Bu hansı ağlı məhsuludur? Balaca ölkədə Azərbaycan özü azad iqtisadi rayon olmalı, region olmalı daha doğrusu. Ölkənin tamamı. Birini Sumqayıtda qurdular, gördülər alınmır. Neftçalada qurdular. Gördülər, yaxşı alınmır. İndi deyirlər, Qarabağda quracaq, Ələtdə quracaq. Ələtdə, bəli. Xeyr ola. Ələtin sonu necə oldu? Heç nə. Hələ ki, 1,1 milyard manata yaxın vəsait ayrılıb infrastruktur qurulacaq. Bəli, hələ qurula-qurula gedir, ortalıqda da bir şey yoxdur. Yəni. Bu da məntiqsizdir. Məsələn, təsəvvür edin, siz də iş adamsınız, mən də iş adamıyam. Ələtdəki iş adamına deyir ki, məsələn, də sən boya istehsal edirsənsə, 7 vergi vermirsən. Mən də Xırdalanda boya istehsal edirəm. Mən neyniyəcəm onda? Ən yaxşı halda korrupsiya yoxdursa, yer yoxdursa, tutalım belə ideal işləyən bir sistemdir, tutalım hətta. Mən Xırdalandakı zavodumu bağlamalıyam, fabrikimi bağlamalıyam, bəli. Gəlməliyəm sizlə, sizin bu birisi böyrünüzdə də boya fabrikini mən açmalıyam ki, vergi verməyim də. Yaxşı, onda Xırdalandakı iş yerləri nə olacaq? İndi mən Xırdalandan cəmaatı Ələtəmi köçürtməliyəm ki, orada iş yerlərini işləsin. Yəni, bu nə məntiqdir ki? Xırdalanda vergi nədirsə, Ələtdə də olmalıdır. Ələtdə vergi, onu eşidiblər, bilmirlər mənasını. Bu, böyük ölkələrin kəşfidir, ərazicə böyük ölkələrin. Amerikaya
İkinci Dünya Savaşı'ndan sonra gördü ki, Alaska'nı inkişaf elətdirə bilmir. Camaat getmir de ora. Yani böyle düzenlik, qar, çovğun, yani hava şəraiti pis getmirdi. 46-cı il idi, səhv eləmirəmsə, ya 47-ci il idi, qanun qəbul olundu ki, ora azad iqtisadi zona məntiqi ilə idarə olunacaq. Vergi, məsələn, New York'da yaşayan 5 manat vergi verirsə, orada 5 qəpik vergi verəcək. 100 dəfə fərqlə. Biznesdə oturur fikirləşir. Məsələn, bir bayraq istehsalçıyam, nə bilim, ya taxta istehsalçıyam. Fikirləşirəm ki, yaxşı da, mən niyə oturmalıyam ki, New York ştatında? Gedim hələ Alaska'da, fabrikimi, zavodumu açım, vergini 100 dəfə aşağı verəcəm də, bu da mənə gəlir. Elə-elə Alaskanı inkişaf elətdirdilər. Rusiya eyni modeli götürdü. Düzdür, sona qədər yaxşı inkişaf elətdirmədi, amma müəyyən uğurlar oldu. Şərqi hissəsi ilə bağlı, uzaq şərqlə bağlı, Kamçatka ilə bağlı, Vladivostokla bağlı. İnsan yox idi orada. Ural dağlarından Kamçatkaya qədər ərazidə 33 milyon insan yaşayır cəmi Rusiyada. 146 milyonun 33 milyonu. Təsəvvür edin, səhv eləmirəmsə 31 min kvadrat kilometre bir adam mı düşür, yoxsa 31 kilometre mi bir adam düşür, yadımda qalmayıb dəqiq. Yəni, insan yoxdur da, oradan o tərəfə sahə müvəkkilləri idarə edir Rusiyanı zaten, orada heç hakimiyyət də yox. Onlar nə edilər? Dedilər, Kamçatkaya köçənə, uzaq şərqə köçənə 1 hektar pulsuz torpaq, 7 il, 10 ildə vergidən azad olunma. Hə, indi cəmaat köç deyilənə görə 1 milyona yaxın insan 10 ildə köçüb. Ha, bu effekt ver. Azərbaycanın bu başından o başına radar olmasa 4 saada getmək olar maşından. Radara düşməmək üçün cəmaat yavaşdırır. Ya sən bu boyda balaca ölkədə 5 dənə azad iqtisadi zonayı yaradıb neyinəyəcəksən ki? 10 dənə yaradıb neyinəyəcəksən ki? Nə effekt verəcək ki bu? Azərbaycanın tamamı azad iqtisadi zona məntiqi ilə yanaşılmalıdır. İstehsalçılara vergilər azalmalıdır. Ədəvətlər azalmalıdır, gömrük rüsumları azalmalıdır. Hamısı istehsalla məşğul olana yaşılışır. Nə istəyirsən istehsal elə, tək istehsal elə. Ölkənin harasında istəyirsən istehsal elə bunu. Mən buna məntiqdir ki, mən Şəkidə süd istehsal eləyirəmsə, məsələn, 18%, 20% mənfəət vergisi verməliyəm. Gedəcəm, Qubatlıda istehsal eləyənlər isə 0% verməlidir. Bu nə məntiqdir? Yəni, bu normal məntiq deyil. Və inkişafa da heç bir xeyri olmayacaq bunun. Hə, oradakı insanların Qubatlıya, Zəngilana, nə bilim, Cəbrayla köçməsini, Füzuliyə adamı köçməsini istəyirsənsə, müəssisələrin köçməsini istəyirsə, onun yolu başqadır. Orada başqa şey təklif edirsən. Bir, infrastrukturu, gözəl bir infrastrukturu gətirib qapısına qədər çıxardırsan, qazını, işığını, suyunu, kanalizasiyasını, bir qəpik xərç çəkmir ona iş adamı. İki, elektrik enerjisini, təbii qazı daha ucuz verirsən. Daha ucuz verirsən. Ha, o başqa məsələ. Dotasiya verirsən ki, qardaş, bax, Qubatlıda zavod açıb, corab istehsal elədinsə, sən elektrik enerjisinin pulunu verəcəksən 5 qəpikdə kilovatlı. Bu başqa məsələ. Bu da nöqtə atışlarla olmalıdır da, yəni azad iqtisadi zona məntiqi ilə yox. Azad iqtisadi zona məntiqi, yenə deyirəm, böyük ölkə. Kanada'da işləyib, bu Amerika'da işləyib, Rusiyada, Çində Guangzhou adlanan bir şəhər var. 30 il bundan qabaq balaca balıqçı şəhəri idi. Kəndi idi daha doğrusu. 30 il bundan qabaq. 18 milyon indi əhalisi var Guangzhou'da. Niyə? Hökumət dedi ki, kim orada fabrik zavod açsa vergi verməyəcək. Cəmaat da getdi orada zavod fabrik açdı. Çünki böyük bir yerdir də. Yəni Çinin bu başından o başından Azərbaycan bir deyil axı. Sən Azərbaycanda Gürcüstan bundan imtina elədi. Gürcüstan istədi bunu eləsin. Sonra anladı ki, qardaş, bu balaca ölkəyə nə azad iqtisadi zona. Yəni, Azərbaycanda da hökumətin bax, bu məsələlərdə daha belə çevik düşünmə qabiliyyəti olmalıdır. Təəssüf ki, bax, belə hələ ki, problemdir bu.